Allahümme salli ala Muhammedin ve ali Muhammed. A'uzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Ve sallallahu ala seyyidina ve nebiyyina ve şefi'i kulubina ve illeti vücudina Muhammedin. Ve ala ahli beytihi tayyibin, tahirin, muntezebin, mazlumin, mukarremin. واللعنة الدائمة العبدية على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. اللهم صل على محمد وآل محمد. اللهم عجل لوليك الفرج والعافية والنصر. عزيز وديرلي izleyicilerimiz, bir daha sizleri Zehra TV ekranlarından ve İmam Mehdi Kimdir programından hoş gördük. Allah'ın rahmeti, bereketi üzerinize olsun inşallah. Mövzumuz Hazreti İmam Mehdi Celalullah Teala Ferecehu Şerif hakkındaydı ki, onun hakkında siz azizlerle bahs edildi. Emir el-Mümininin İmam Mehdi Celalullah Teala Ferecehu Şerif'in hakkında Kur'an-ı Kerim'de bir neçede ayet var. Necə ki, diğer Ahl-i Beyt Aleyhisselam'ın ve xüsusən Emir el-Mümininin hakkında Kur'an-ı Kerim'de çoxlu ayelerimiz var. Emir el-Mümininin, özür istedim, Hazreti İmam Mehdi Celallahu Teala Ferecehu Şerif'in hakkında birinci ayet bundan ibarətdir ki, Enbiya Suresi 105. ayesi. وَلَقَدْ قَتَبْنَا فِي الزَّبُورِ مِنْ بَعْدَ الزِّكْرِ اَنَّ الْعَرْزَ يَرِسُهَا اِبَادِيَ الصَّالِحُونَ ki yer üzerini kıyamete yakın, yani ahiret zamanda yer üzerini benim salih bendelerim varis olacak, yani hemen yer üzerine. Rivayetlerimizde var Ali ibn İbrahim tefsiri Gummi'de getirip ki ennel erze yerisuha ibadiye salihun, yer üzerin benim salih bendelerim yaşayacak. Bu salih bəndələrindən məqsəd eyli qaim və əshabəh ki, İmam Zaman Əcəlləllahu Teala Fərəcəhu Şərif və onun səhabələri, yani onun ətrafında olan şəxslər. Digər ayələr də var. Və əsbəx aleykum ni'aməhu zahirətən və batinə. Loğman Suresi 20. ayəsi. Allah insanlara öz nimətin bir dəfə zahiri bəxş eləyər, verər ki, zahiri nimətdən məqsəd. Əl-İmamu zahir, İmam Kazım aleyhisselam buyurur ki, zahiri nimetten məqsəd, yani insanların arasında görünen imamdır. Vel imamul gaib ve batine, yani batini, yani gizli nimetten de məqsəd imamul gaib ki, ellezi yuğibu an absarın nas şəxsi. Ki İmam aleyhisselam buyurur ki, batini nimetten məqsəd de qeybdə olan imamdır ki, insanların gözünden qeybdədir. Ve nurid an namunna alellezine stuz'ifu fil arz ve nec'alahum a'immeten ve nec'alahum varisin. Yer üzerinin varisleri Kasas suresinin 5. ayasında İmam Bakir aleyhisselam buyurur ki varislerden məqsəd qaim əcəlallahu ta'ala fərəcəhu şərif ve onun əshabıdır ki yer üzerinin varisleri onlar olacaq. Rivayet siz əzizlərin nəzərinə oxuyacağım ki, Kemaluddin'də gəlib ki, Peyğəmbərdən rivayet var. Şam ibn Salim İmam Sadiq əleyhissalamdan nəql edir. İmam Sadiq əleyhissalam babasından, babası da Peyğəmbərdən. Yəni, Əmir əl-Müminin də Peyğəmbərdən nəql edir. Qal Rasulullah sallallahu aleyhi və alihi və səlləm əl-qaim vuldi. Ki qaim mənim övladımdır, mənim övladımdır. İsmuhu ismi, onun adı mənim adımdandır ki, İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərifin vücudunun zəruriliyi və onun vücudunun insanların arasında yaşaması və bir gün ki Allahın izni ilə zuhur eləməsində zərrə qədər heç bir şək, şübhə yoxdur və buna dəlalət edən ayələrimiz var.
ve Peygamberimizden yeterince sünnə hədislərimiz var ki, İmam Zaman Əcəlallahu Teala Fərəcəb Şərif ki, Əhl-i Beyt Əleyhisselamın sonuncusudur və yer üzərinin varisi o olacaq. Allahın yer üzərində olan höccətidir ki, Peygamberdən rivayet var ki, heç bir zaman höccətsiz olmaz. Əgər dünyanın sonuna bir gün qalsa belə, lətəvvələl, lətəaləlləh zalikəliyum ki, Allah o günü uzadar ki, hətta yəxruc mənim sülbümdən, mənim övladlarımdan olan bir şəxs xaric olar ki, o da İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərifdir ki, Peyğəmbər buyurur ki, və kuniyyətuhu kuniyyəti, onun künyəsi mənim künyəmdəndir, yəni onun bütün xüsusiyyətləri mənim xüsusiyyətimdir. Və şəmailuhu şəmaili, onun xasiyyəti, xüsusiyyəti mənim xüsusiyyətimdir. Və sünnətuhu sünnəti, onun sünnəsi, yəni sözü, danışığı, rəftarı, mənim sözüm, danışığım, rəftarımdır. Yuqimun nasə alə milləti və şəriəti. Hansı ki, o elə bir şəxsdir ki, bu rivayət Kemalüddin'de Şeyh Səduq rəhmətullah əleyh gətirib və mötəbər səhih rivayətlərdəndir ki, Şam ibn Salim İmam Sadiq əleyhissalamdan nəql edir və İmam Sadiq də Peyğəmbərdən nəql edir ki, Peyğəmbər bu cür buyurub İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərifin haqqında və onun xüsusiyyəti budur ki, yuqimun nasə alə milləti, bütün bəşəriyyəti, bütün insanları mənim millətimə, yəni mənim dinimə cəm edəcək, mənim dinimi yaşadacaq və mənim şəriyyətimə dəvət edəcək bütün insanları. Və yəd'uhum ilə kitabillah və bütün insanları Allahın kitabına dəvət edəcək. Mən əta'əhu əta'əni, kim ona itaət edəsə mənə itaət edəyib ki, Allahın höccətidir, onun sözünə qulaq asmaq, qeybdə olduğu zaman onun intizarında olmaq ki, keçən verilişimizdə dedik ki, əfzalul ibadə, intizarul fərəc, ən üstün ibadət fərəcin, imam zamanın intizarında, onun zuhurunun intizarında olmaqdır ki, Peyğəmbər buyurur, istər qeybdə olsun, istər zuhurundan sonra ona itaət eləmək, mənə itaət eləmək deməkdir. Və mənə əsa'əhu əsa'ni, kim ona asi olsa, ona qarşı çıxsa, mənə qarşı çıxıb. Və mən ənkərəhu fi qeybətihi, kim onu qeybəti zamanı, qeybdə olan ki, bugünkü şəxslər, bəzi şəxslər var ki, imam zamanın vücudunun dünyaya gəlməsi, ümumiyyətlə onun olması haqqında insanların arasında şək şübhə yaradırlar və insanları deyirlər ki, o yoxdur, inkar eləyirlər. Kim onu inkar eləsə, qeybətində fəqət ənkərəni, mənə inkar eləmiş sayılır. Elə bil ki, mənim peyğəmbərliyimi inkar eləyib, mənim nübuvvətimi inkar eləyib. Və mən kəzzəvəhu fəqət kəzzəbəni, kim onu yalancı adlandırsa ki, İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərifin zühuru zamanı rivayətlər var ki, çox insanlar yolun azacaq və İmam Zamanı yalancı adlandıracaqlar. Və insanlar o qədər o həqiqi dindən, həqiqi Peyğəmbərin sünnəsindən, şəriyyətindən uzaq düşüblər deyə, hətta İmam Zamana bu sözü deyəcəklər ki, bu yeni din gətirib. Bunun dini Peyğəmbərin bizə qoyduğu din deyil. Və mən kəzzəbəhu fəqət kəzzəbəni, kim onu yalancı adlandırsa, məni yalancı adlandırıb. Və mən səddəqəhu fəqət səddəqəni, kim onu təsdiq eləsə, onu doğruçu adlandırsa, onu qəbul eləsə, elə bil ki, məni qəbul edib. İləllah əşkul mükəzzibinə ki, Peyğəmbər buyurur ki, Allaha şikayət eləyəcəm onu təkzib eləyənləri, ona zülüm eləyənləri, onu yalancı adlandıranları mənim qiyamət günündə Allaha şikayət eləyəcəm. Li fi əmrihi ki, onun əmrində əşkul mükəzzibinə li fi əmrihi ki, onun ki, əmr eləyəcək, dinə dəvət eləyəcək bütün insanları, onun əmrində ona təksib eləyənləri mən Allaha şikayət eləyəcəm. Vəl zahidinə li qovli fi şənihi. Mən ki, onun şənində sözlər demişəm, onun məqamı, onun vücudunun, onun
Allah tərəfindən hüccət olması haqqında sözler demişəm. Kim bu sözlərə qarşı çıxırsa, mənim sözlərimə qarşı çıxmış sayılır və mən onlara Allah'a şikayət edəcəm. وَالْمُذِلِّينَ لِأُمَّتِ عَنْ تَرِيقَتِهِ Onun qoyduğu yol ki, qiyamət gününə qədər zuhur eləyəcək və yol qoyacaq və Peyğəmbərin dinin yaşadacaq, həmin yoldan çıxan ümmətim nə olacaq? Zəlalətdə olacaq və o zəlalətdə olan şəxsləri mən Allaha şikayət edəcəm. وَسَيَعْلَمُ الَّذ۪ينَ زَلَمُوا اَيَّ مُنْقَلَبِينَ يَنْقَلِبُونَ ki, Şuara suresinin 227. ayəsində Peyğəmbər bunu oxuyur ki, sonda وَسَيَعْلَمُ الَّذ۪ينَ ki, ona zulüm edənlər tezlikcə biləcəklər ki, اَيَّ مُنْقَلَبِينَ يَنْقَلِبُونَ hara gedəcəklər, onların getdiyi yer, hara intiqal olacaqlar, onu tezlikcə biləcəklər ki, bu cür müqəddəs və nurani kəlamlarımız var ki, Əhl-i Beyt əleyhissalamdan və Peyğəmbərdən ki, İmam Zaman Əczəllallahu Teala fərəcəhu şərifin haqqında və biz zərrə qədər onun haqqında şübhə, şəkdə olmamalıyıq. Və biz bacardığımız qədər hər bir şəxs bacardığı qədər İmam Zaman Əczəllallahu Teala fərəcəhu şərifin xidmətində olmalıdır. Onun vücudunun zəruriliyini insanlara çatdırmalıdır. Onun insanların arasında yaşaması və Allahın höccət olması və o olmasa, əgər onun vücudu olmasa, bir saniyə belə yer üzəri yaşamaz, ayaq üstə durmaz. Bunların zəruriliyini insanlara çatdırmaq lazımdır ki, insanlar öz imamını tanısınlar. Ki, İmam Sadiq əleyhissalamdan nəql olunur ki, Peyğəmbər buyurdu, mən ənkərəli qaimən min oldu, fəqət ənkərəni. Ki, mənim övladlarımdan olan qaimi inkar eləsə, elə bil ki, məni inkar eləyib. Ki, mən Allahın höcceti idim, Peyğəmbəri idim, o da Allahın höcceti və imamdır insanların arasında. Onu inkar eləmək, insanın dininin əlindən getməsinə və ibadətinin heç bir faydasının olmamasına gedib çıxardar. Ki, İbn Əbbasdan nəql olunur Kemalüddin'də, Sa'id İbn Cübeyr İbn Əbbasdan nəql edir ki, Peyğəmbər buyurdu, Əli İbn Əbi Talib imamı ümməti və xəlifəti aleyhim bə'di. Ki, Əli İbn Əbi Talib mənim ümmətimin, yəni İslam ümmətinin imamıdır məndən sonra və məndən sonra bütün ümmətin Allah tərəfindən təyin olunan xəlifəsidir. Və min vuldihi əl-qaimul muntəzəru ki, onun övladlarındandır. Qaim ki, əl-muntəzəru ki, onun intizarında olanlar insanlar. Yalnız əqidədə rasih olan, möhkəm olan, sabit olan şəxslər axirə zamanda, onun qeybəti zamanında onun intizarında olarlar. Ellezî yemle'ullâh bihil arz adlen ve kista. Ki Peygamber buyurur, o Mehdi'l muntezer, Ecelallahu Teala ferecehu şerif, öyle bir şəxsdir ki, Allah onun vasıtasıyla yer üzerin bərqərar eləyəcək, ədalətlə dolduracaq. Kəmamuli əcəvran və zulma. Necə ki, zülm və ədalətsizliklə dolacaq. Ki, bütün rivayətlərimizdə var, yer üzeri ədalətsizlik, haksızlıqla, zulümle dolanda İmam Zaman Əczəllallahu Teala fərəcəhu şərif zuhur eləyəcək və yer üzərin ədalətlə bərqərar eləyəcək. Vəllezî bə'əsəni bil haqqı bəşirən ki Peyğəmbər buyurur, and olsun məni bəşir, yəni müjdəçi göndərən Allaha. İnnəs sabitinə aləl qovli bihi fi zəmani qeybətihi lə'əzzu minəl kibritil əhmər. And olsun Allah'a, onun qeybəti zamanında, o qeybdə olan zaman, ki mühümdür İmam Zaman Əcəlallahu Teala fərəcəhu şərif, qeybdə olan zaman onun vücudunun zəruriliyin dərk eləmək, onun imamətinin vacibliyini dərk eləmək, ibadətin və itaətin ümdə şərti onun, ona iqrarın olmasıdır, onun imamətin qəbul eləməkdir. Ki bunları bilmək insanın əqidəsinin sabit olmasına aparıb çıxarır. Peyğəmbər buyurur ki, and olsun Allaha, ən mühüm budur ki, qeyb zamanı, onun qeybi zamanı, onun
ona əqidə bəsləmək və onun yolunda, onun intizarında sabit olmaqdır. Lə'əzzu minəl kibritil əhmər. Onun qeybəti zamanı, onun intizarında olmaq, onun imamətini qəbul eləmək qırmızı kibritdən daha üstündür, əzizdir. Fəqamə iləyhi Cabir ibn Abdullah Ənsari, ki İmam Sadiq əleyhissalam İbn Abbas nəql eləyir ki, bu zaman İbn Abbas Peyğəmbərin səhabəsi Cabir ibn Abdullah Ənsari də Peyğəmbərin mötəbər və əziz səhabələrindən biridir. Peyğəmbər bu sözü deyəndə Cabir ibn Abdullah Ənsari ayağa durdu. Fəqal, ya Resulullah, ya Resulullah, vəlil qaim min vuldikə qeybətun, sənin övladlarından olan Peyğəmbər hansı zamanda yaşayıb, imam zaman hansı zamanda yaşayıb? Amma Peyğəmbər ki, və ma yəntiqu anil həva in huva illa vəhyun yuha, heç vaxt öz həvai nəfsindən danışmaz. Hər bir şey danışdığı hər bir söz Allah tərəfindən bir vəhidir. Allah ona əmr eləyir ki, insanlara bunun təbliğatını çatdırsın və vacibdir də ki, İmam Zaman 12-ci höccətdir və Peyğəmbərlə İmam Zamanın arasında 11 dənə Allahın höcceti var ki, Əmir el-Möminindən İmam Həsən Əskəri əleyhissalama qədər. Cabir ibn Abdullah Ənsari durdu ayağa dedi ki, sənin övladlarından olan qaimin qeybəti var mı? Yəni o qeybdə olacaq mı insanların gözündə? Fəqal, ey və Rəbbi, ki and olsun Allaha, bəli, o qeybdə olacaq və Peyğəmbər sonra bu ayəni oxudu. Və liyumahhisəllahu-ləzinə amənu və yəmhəqəl-kafirun. İman gətirən şəxsləri Allah qoruyacaq, saxlayacaq və kafirləri məhv edəcək. Ya Cabir, inna hazal əmr min əmrillah və sirrun min sirrillah. Ki bu Allah'tan gələn bir əmrdir və Allah tərəfindən bir sirdir. Ki bu dediyim sözlər və mənim övladlarımdan olan qaimin vücudu. Mətviyyü Matviyun an ibadihi fe iyyake veşşek fi emrillah. Bu Allah tərəfindən gələn bir əmrdir ki insanlara çatdırın ki heç vaxt o Allah'ın əmrində şək eləməsinlər. Əgər Allah'ın əmrində şək eləsinə və huve kufrun ki İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərif ilahi bir əmrdir və ilahi bir sirdir ki Peyğəmbər buyurur ki nədir? Ona qarşı çıxmaq, onu inkar eləmək küfrə aparıb çıxardar. Tuba limən ədrəkə qaimu əhli beyti. Ki mənim əhli beytimin, qaimin dərk eləyən, onu görən, onun xidmətində olan şəxslərin xoş halına Peyğəmbər buyurur. Və huvə muqtədin bihi qəblə qiyamih. Ki o şəxslərin xoş halına ki, qaim qiyam eləməmişdən qabaq, yəni zuhur eləməmişdən qabaq, həmin bəndə onun iqtidasındadır. Yəni ona müqtədidir, ona əqidəsi var, ona söykənib və onun intizarındadır. Xoş olsun bu bəndənin halına. Yətəmmu bihi və bil əimmətil huda min qəblihi. Xoş o bəndənin halına ki, o qaimə söykənib, ona əqidəsi var və ondan qabaq ki, hidayət imamlarına əqidəsi var. Və yəbrəu iləllah min əduvvihim. Ki bu da şərtdir və ən ümdə şərtlərdən biridir ki, Əhl-i Beytin məhəbbətinin daha bəndənin qəlbində daha sabit olması və imanın kamil olma yollarından biri də nədir? Və yəbrəu iləllah min əduvvihim ki, Əhl-i Beytin düşmənlərindən Əhl-i Beytə pənah aparmaqdır. Onların düşmənlərindən bəraət eləməkdir. Ulaika rufəqai. Peyğəmbər buyurur ki, həmin Əhl-i Beyt mənim rüfəqamdır, yəni mənim Əhl-i Beytimdir, dostlarımdır. Və əkrəm ümməti əleyyə, üzr istəyirəm, ulaika rüfəqai, həmin şəxslər ki, qaimin qeybəti zamanı ona və onun Əhl-i Beytinə, yəni ondan qabaq ki, imamlara etiqadı olan bəndənin xoş halına ki, həmin şəxslər, həmin bəndələr mənim dostlarımdır, rüfəqalarımdır. Və əkrəm ümməti əleyyə.
və ümmətimin ən kəramətli və ən üstün şəxsləridir mənə nisbətdə ki, mən ki, rivayətdə var ki, həmin şəxslər Əhl-i Beyt əleyhissalamın məhəbbəti ilə 12 imam şiyəsi olan şəxslərdir ki, rivayətdə gələn İsna Əşəriyyə, yəni 12 imamı qəbul eləyən şəxslər və ki, Bəyyinə surəsində 7-ci ayədə buyurur ki, İnnəlləzina amən və əmilü salihat ulayka hum xeyrul bəriyyə. İman gətirib, yaxşı işlər görən şəxslər ümmətimin, yəni yaradılmışların ən üstün şəxsləridir. Ki, Peyğəmbər Həzrət Əli Aleyhisselamı buyurdu ki, İnnəkə və innə şiətüka hum xeyrul bəriyyə. Ya Əli, sən və sənin şiyələrin yaradılmışların ən üstünüdür ki, bu ayə də Əhl-i Beyt Aleyhisselamın məhəbbəti ilə yaşayan şəxslər haqqında nazil olub ki, dünyanın ən üstün şəxsləri həmin şəxslərdir. Ki, İmam Zaman Əcəlləllahu Teala Fərəcəhu Şərif qeybdədir və dediyimiz kimi ki, rivayətlərimizdə var, onun qeybəti zamanında az şəxslər olar ki, öz imanında, əqidəsində sabit qədəm olsun və onun qeybəti zamanı onu imam olaraq qəbul eləsin, ona tam etiqadı olsun ki, bu cür etiqad ki, onun itaəti vacibdir ki, rivayətdə var ki, imamı tanımağın ən ədnəl mərifə, ən aşağı tanımağın dərəcəsi budur ki, biləsən ki, innəhu vacibul itaə, onun itaəti vacibdir və imam zaman qeybdə olan zaman onun itaətini qəbul eləmək, o Allah tərəfindən höccətdir və xüsusən ki, onun zuhuruna yaxınlaşan zaman nədir? Çox az şəxslər olar ki, ona tam etiqadı olsun ki, Peyğəmbər buyurur ki, insanlar onun qeybəti zamanı zəlalətə düşəcəklər, dinlərindən azacaqlar. Əl-məhdi min vuldi təkunu ləhu qeybətun və xeyrə təzillu fihəl-uməm. Ki, onun bir uzun qeybəti olacaq ki, qeybdə olacaq ki, insanlardan qeybdə olacaq ki, orada ümmətlər, yəni insanlar, ümmətlər zəlalətə düşəcək. Yəti bi xəzirətil ənbiya və yəmləuha ədlən və qistən kəmə mülə əcəvrən və zulma ki, peyğəmbərlərin xəzinələri ilə ki, İmam Zaman Əcəlləllahu Teala Fərəcəhu Şərifdə bir neçə dənə peyğəmbərin nişanəsi var ki, onlarla gələcək və yer üzərin ədalət və bərqərar eləyəcək ki, necə ki, yer üzəri zülüm və ədalətsizliklə dolacaq. Ki, İmam Zaman Əcəlləllahu Teala Fərəcəhu Şərif Əhl-i Beyt Əleyhisselamın sonuncusudur ki, axiruhum qaimuhum ki, Peyğəmbər Əhl-i Beyt Əleyhisselamın möhtəbər rivayətdə Cabir ibn Əbdullah Ənsari Peyğəmbərdən nəql eləyir ki, Peyğəmbər mənə 12 imam kimdir ki, Əhl-i Beyti kimdir, onların bir dənə bir, hər birinin adını mənə çəkdi. Və axırda buyurdu ki, axiruhum qaimuhum, onların sonuncusu, axırıncısı onların qaimidir. Kimi qaimu Ali Muhammed deyərlər İmam Zaman Əcəlləllahu Teala Fərəcəhu Şərifə ki, Nisa surəsi 59-cu və Allaha və Allahın Rəsuluna və sizdən olan əmr sahiblərinə itaat edin. Bu ayənin təfsirində Peyğəmbər Cabir ibn Əbdullah Ənsari Peyğəmbərdən nəql eləyir ki, Peyğəmbər buyurdu ki, hum xulafa ya Cabir və əimmətül müslimin min bədi. Ulul əmrdən məqsəd, əmr sahiblərindən məqsəd məndən sonra mənim xəlifələrimdir və müsəlmanların imamlarıdır. Əvvəluhum Əli ibn Əbi Talib, summa Əl-Həsən, summa Əl-Hüseyn, summa Əli ibn Əl-Hüseyn ki, Peyğəmbər hər birinin adını çəkir və gəlir İmam Zaman Əcəlləllahu Teala Fərəcəhu Şərifə çatır. Sonra 12-ci olaraq deyir ki, summa səmiyyi və kəniyyi. Sonra mənim adaşım, yəni adaşı, yəni adaşı mənim adımlandır, künyəsi mənim künyəmləndir, ləqəbləri mənim ləqəbləndir. Hüccətullah fi ərzi. Ən sonuncu Allahın yer üzərində olan hüccətidir. Və bəqiyyətuhu fi ibadihi ki, Allahın bəndələri arasında Allahın həmin şəxs. İbnül Həsən ibn Əli, Həsən Əskəri əleyhissalamın oğludur. Zalikəlləzi, ya Cabir, o elə bir şəxsdir ki, yəftəhullah ta'ala zikruhu ələ yədihi. Allah o
Hmm.